Rüfət bəy, son həbslərin ölkədə insan hüquqlarının müdafiəsi sahəsində duruma hansı təsirlər olacaqdır? Əslində düşünürəm ki, elə son 29 il ərzində mövcud hüquq sisteminin demək, zəminində bütün dövrlərə siyasi məhbuslar və vicdan məhbusları aid olubdur. Siyasi ağırlıqlı cinayət mühakimə icraatları Azərbaycan hüquq sisteminin ayrılmaz tərkib hissəsidir. Son həbslər isə düşünürəm ki, Azərbaycanda siyasi məhbusların tərkibini daha da genişləndirəcək və çox təəssüf ki, onsuz da xoş görünməyən ölkəmizin hüquqi siması daha da, demək, yüngül ifadə eləsək, naxoş bir sifət alacaq. Hesab edirəm ki, həm vəkil Elçin Sadıqov, həm də jurnalist Əvəz Zeynallının hazırda məruz qaldığı cinayət təqibi sırf siyasi ağırlığa malikdir və Cinayət Prosessual Məcəlləsinin, Cinayət Qanunvericiliyinin tələbləri ilə bir araya gəlməyən bir, demək, siyasi addımın nəticəsidir. Prokurorluq jurnalist və vəkilin həbsinin rüşvət faktı ilə bağlı olduğunu bildirir. Azərbaycan qanunvericiliyində rüşvət anlayışı necə təsbit olunubdur? Baş prokurorluğun hazırki həbslərlə bağlı açıqlamaları ilə tanış oldum. Hesab edirəm ki, qaldırılmış cinayət işi qeyri-obyektivdir və ümumiyyətlə Əvəz Zeynallı və Elçin Sadıqov indiki halda korrupsiyanın subyekti deyildir. Cinayət qanunvericiliyində rüşvət alma, yəni passiv rüşvətxorluq belə göstərilir. Vəzifəli şəxsin deməli, öz səlahiyyətlərini icra etməsi zamanı müəyyən maddi neymət, pul və s. müqabilində hərəkətlər etməsi, ümumi himayədarlıq etməsi nəticəsində baş verə bilər. Yəni, burada iki hissəyə bölmək lazımdır anlayışı. Vəzifəli şəxs və hakimiyyət nümayəndəsi olmadan korrupsiyanın subyekti olmaq, rüşvətin subyekti olmaq mümkün deyildir. Və bununla bağlı Konstitusiya Məhkəməsi də müvafiq şərh veribdir. Cinayət Məcəlləsinin 308-ci maddəsinin qeyd hissəsində nəzərdə tutulan vəzifəli şəxsin dairəsi müəyyənləşibdir. Hesab edirəm ki, indiki halda ümumiyyətlə, hətta şərt olaraq hesab eləyək ki, Əvəz Zeynallı və Elçin Sadıqov iddia olunan o vəsaiti alıblarsa belə, yenə də burada rüşvətin tərkib hissəsi yoxdur deyə düşünürəm. Ümumiyyətlə, mənə görə burada hüquqi məsuliyyət, indi hüquqi məsuliyyətin bir növü də cinayət məsuliyyətidir. Bütövlükdə hüquqi məsuliyyətdən söhbət gedə bilməz. Olsa-olsa, təkrar edirəm, əgər pul alınıbsa belə, burada müəyyən jurnalist etikasından, jurnalist prinsiplərinə zidd bir haldan bəhs edə bilərik. Ona görə də hesab edirəm ki, Baş Prokurorluğun hazırki cinayət təqibi siyasi hakimiyyətin direktivi əsasında baş tutubdur. Və bu sualın ətrafında son bir cümləni də qeyd edeyim ki, bu onsuz da ağır olan vəkillik institutunu və azad medianın təməllərini qazımağa xidmət edən bir addımdır. Təkcə burada Əvəz Zeynallı və Elçin Sadıqovun siyasi və hüquqi kimliyindən söhbət getmir. Mətbuatda vəkilin ofisində axtarış aparılması və sənədlərin götürülməsi ilə bağlı məlumatlar yayılıbdır. Azərbaycan qanunvericiliyinə görə vəkilin ofisində axtarış aparıla bilərmi və onun sənədləri, yəni konfidensial təşkil edən sənədləri götürülə bilərmi? Müdafiə xətt insan haqları təşkilatı olaraq dünən bununla bağlı mövqe sənədi demək ortaya qoydu. Sualınıza cavab olaraq qeyd edirəm ki, vəkillər və vəkillik fəaliyyəti haqqında qanunun 7-ci maddəsinə görə vəkil demək cinayət işinin icraatı zamanı sənədlər, materiallar toplaya bilər və bu üzrə dindirilməsi 7-ci maddə üzrə qadağandır. Eyni zamanda vəkilin peşə fəaliyyətini icra edərkən əldə etdiyi materiallar, ümumiyyətlə dosiyə, icraat məhkəmə və istintaq tərəfindən götürülə bilməz. Bu, qeyd elədiyim qanunun tələbinə birbaşa ziddir. Amma Elçin Sadıqovun mənzilində və ofisində axtarış aparılarkən, hansı ki biz özümüz də orada 5-6 saat ərzində olduq, Elçin Sadıqova aid olan, onun peşə fəaliyyəti ilə bağlı olan sənədlər götürüldü və burada bir digər hissə də var ki, orada peşə, deməli, şəxsi, ailə, kommersiya sirri olan məlumatlar da ola bilər. Hansı ki, Elçin Sadıqovun biz bilə bilmərik ki, hansı müvəkkillərlə, şəxslərlə müqaviləsi var hüquqi xidmət formasında. Bir sözlə, bu hissədə Baş Prokurorluğun təqibi, istintaq hərəkəti olaraq axtarış və götürülməsi qanuna ziddir. Həbs edilən şəxslərin hüquqlarını İctimai Müdafiə Komitəsi yaradıbsınız. Komitəniz onların sərbəst buraxılmasına nail ola biləcək mi? İnanırsınızmı? Düşünürəm ki, Azərbaycanın daxilində məhkəmə instansiyaları
hüquq mühafizə orqanları ilk növbədə hakimiyyətin mənfəətini ön plana çəkir, daha sonra isə gəlir vətəndaşın, cəmiyyətin, fərdin və dövlətin mənafeyi. Bu baxımdan mən açıq deyirəm ki, ölkə daxili hüquqi instrumentlərə bir inamam yoxdur. Buna dair əvvəlki təcrübələr də var. Daxili auditoriyaya, deməli, vətəndaş cəmiyyəti institutlarına, hüquq müdafiəçilərinə, azad mediaya, cəmiyyətə və insan haqları ilə məşğul olan beynəlxalq təşkilatlar var, möhtəbər siyasi və hüquq mərkəzləri var. Onlarla koordinasiyalı iş sistemli qura bilsək, müəyyən nəticələr ola bilər ki, heç olmasa birinci mərhələdə həbs qətimkan tədbiri alternativ qətimkan tədbirlərindən biri ilə, yəni ya ev tutsaqlığı, ya girovla və s. dəyişdirilə bilsin. Amma bütün bunlar olmasa, Müdafiə Komitəsi yalnız bəyanatlarla və post paylaşmaqla və s. yetinsə, məncə bir nəticə olmayacaq. Və elə hazır ki, deməli, çıxışa gəlməzdən öncə biz bir qrup ictimai fəal, hüquq müdafiəçisi Müsavat Partiyasının qərargahında toplaşdıq. Orada jurnalist Əvəz Zeynallının, eləcə də vəkil Elçin Sadıqovun hüquqları müdafiə komitəsini elan etdik və orada təklif etdim ki, ictimai fəal Bəxtiyar Hacıyev komitənin sədri deməli, seçilsin. Təklifimə zalda iştirak edən şəxslər münasibət bildirdi. Hər halda müsbət həllini tapdı. Düşünürəm ki, Bəxtiyar bəyin rəhbərliyi ilə Müdafiə Komitəsində təmsil olunan şəxslər həm yerli, həm də beynəlxalq miqyasda tam saxta qurama ittihamlarla bugün mühakimə olunan Əvəz Zeynallı və Elsin Sadıqovun konstitusion və konvensional haqqı olan azadlıq hüququnu bərpa edə biləcəklər.